Salam kanal izləyiciləri, salam müəllimlər və dəyərli müdavimlər. Mən Anar Həsənov. Bugün sizlərə Ravil müəllim və mənim hazırladığımız MİQ və sertifikasiya modelinə uyğun ikinci sınavın izahını verəcəm. Başlayaq suallara. Deməli, ilk sualımız da yazılır ki, x-y bərabər bir düz xətti və A-nın hansı qiymətində bu parabolasına toxunur. Yəni düz xətt və parabolanın toxunmasını istəyir. Yəni əslində şəkil çəkə bilərik. Tutaq ki bir paraboladır və məsələn bir də bizim düz xəttimiz var. Toxunmasını istəyir bunun. Bax toxunub qalır burada. Onda fikir verin, görürsünüz ki bu toxunanda yeganə x və yeganə y olur. Bir dənə olur. Yeganə olur. Ona görə mənim bir sözüm var, şagirdlərimə də deyirəm. İki funksiyanın toxunanlığından danışanda bir törəmə yada düşür. Bir də əgər kvadratik funksiyanın düz xətti verirsə, onda onları sistem kimi həll eləyəndə diskriminantı sıfıra bərabər etməliyik. Müəllim, bu nə deməkdir? Yəni buradan y-i tapıram, x-1-i verir. Gətirirəm burada yerinə qoyuram, x-1 bərabərdir, x kvadratı bölünsün A-dır. Bunu sadələşdirib, kvadrat üç ədili kimi yazıb. Deməli, bunu bir yana atırıq, bunu da bir yana atanda üstə gələ olacaq. Bu, belə bir tənliyi bizə xatırladır. Bunun iki kökü vardır. Çünki bu kvadrat tənliyidir. Kvadrat tənliyin iki kökü mənə lazım deyil, bir kökü lazımdır. Onda kvadrat tənliyin yeganə kökü nə vaxt olurdu? Diskriminant sıfır olsun. Onda diskriminantı da necə taparam? A-nın kvadratı, çünki bu B-nin yerinədir. Sıfırsın 4 vur, A vur, S. A 1-dir, C də A-dır. Deməli, bərabərdir 0. Onda buradan A-nı mötərizə xaricinə çölə çıxartsaq, belə bir şey alırıq. A 0 olur və A 4 olur. Çünki A-sı 0 olanda hər hansı bir vuruq 0 olmalıdır. A 0 ola bilməz. Çünki burada parabolada məxrəcdə iştirak edir. Bu məxrəc 0-dan fərqli olmalıdır. Ona görə cavabın olur? 4 olur. Digər sualımıza baxaq. Keçid edək. Bu çox qəşəy sualdır. Burada nəyə fikir verməlisiniz? Birinci sualı oxuyaq. Sualı oxuyanda görünür ki, AB parçası Y nöqtəsində o mərkəzi çevrəyə toxunurmuş. Bu toxunandır. Burada toxunduğu nöqtədir. Sonra iki bucağın bərabərliyi verir. Baxın, buranı alfa və buranı alfa verir. Əla. Sonra yazır ki, BY 2AY-ymiş. Yəni, baxın, bura bir A-dırsa, bura 2A-ymiş. İndi nələr yada düşür? Sonra taparıq. Nələr yada düşür? Birinci suala baxanda B, A, S düz bıcaqlı üç bıcaqdır və C, Y katetə çəkilmiş təmbüləndir. Çünki iti bıcaq təpəsindən çəkilib. Onda təmbülənin qaydası vardır. Yadımıza salaq. Təmbülən üç bıcaqda bir bıcağı yarıya bölünməyi xatırladırdı. Bir də əsas olan mən buna qollar deyirəm. Qollar nisbəti bir-birinə bərabər olur. Baxın, belə olur. Ona görə, bura baxın, bir K olanda, çünki baxın, bunu A-ya böləcəm. Deməli, bu B-S də 2K olmalıdır. Çünki birin 1-ə, birin 1-ə, yəni nisbətlər eyni olsun. Onda bu düz bucaqlı üç bucaq olduğuna görə, xüsusən burada hipotenuz 2 misildir katetin. Deməli, baxın, bura 30 dərəcədir. Çünki 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun nəyi olurdu? Yarısı olurdu. Baxın, bunu tapdıq. Bunları da indi silirəm burada. Onda bu alfa nə qədə olar? Alfamız olar 60 dərəcə. Bax, bura 60 dərəcə olar. Onda buraları da 30-30 qalar. Sonra müəllim, bu bucağı taparam, bura 60 qalar. Buranı taparam, bura 120 qalar. Hə, indi nə deyir? Deyir, D-yi qövsünü dərəcə ötüşündə. Bax, bu D-yi qövsü buradır. Onda burada daxili bucaqdır. Daxili bucaq gördü qövsün yarısı olduğuna görə deməli, bu qövs olur 60 dərəcə. Bu sual çox qəşəy sualdır, maraqlı sualdır. Həm düz bucaqlı, üç bucağlı. Həm təmbülənin, həm də çevrənin xassələrini bir-birində cəmləşdirib. Keçək bu suala. Bu suala əslində hər biriniz rahat həll edə bilərsiniz. Sadəcə mən bir sadə bir üsul deyim bunun üçün. Deməli, tənasübdə əgər A bölünsün X bərabərdir B bölünsün Y, bərabərdir C bölünsün Z bir tənasübü veribsə, bu özlüyündə bərabərdir. Sürətləri topluyuram və məxrəzləri topluyuram. Belə bir bizim bərabərliyimiz olur. Bunun da ispatı sadədir. K deyirsən, bu nisbətlərə K deyirsən, oradan alırsan, ixtisac edir. Təzədən belə bir şey alınır. Yəni, bunu mən bununla yazacağım. İndi fikir verin. Baxın, burada tənasib qururam. 2 bölünsün, o vur x-idir. O x-i yazılan 1 böl x.
Sonra bunu yazıram 3 bölü uzun, bunu yazıram 1 bölü y. Sonra bunu yazıram 4, bunu da yazıram 1 bölü z. Bak, belə bir tənasib aldım. İndi bu bərabərdir sürətlərin cəminə bölünsün məxrəclərin cəminə. Və məqsədim buydu. Və indi bu fikir verin, məxrəci var axı 1'dir. Yuxarı nədir? 9'dur. Deməli olur 9 bölü 1. Deməli mən nə istəyir məndən? Y istəyir. Bak, bu ifadənin 3y'in nəyə bərabər olduğunu alalım 9'a. So, onda sualdan y nəyə bərabər olur? 3'ə. Bu daha qısa yoldur. Dediğim oldu ki, siz buradan əvəzləmələr tapıb yerinə qoyub onunla da həll edə bilərdiniz. Bu mənim üçün daha qısa yoldur. Keçək bu tənliyə. Bu tənliyi de üstü kuvvet tənliyidir. Burada yada düşür nə? Deməli, baxırsan ki, 9 üst x plus 1 var, 3 üst x plus 1 var. Onda 3 üst x plus 1'e 1 t deyirsən. Onda 9 x plus 1 bunun kvadratı olduğuna göre 9 x plus 1 olur t'nin kvadratı. Bu da olur üst değerli 3 t çıxılsın 6. Bərabərdir 0. Ama 3'ün kuvvetine t dediğimize göre t de müsbətdir. Bu kvadrat tənliyi həll edirik. Yox, üzr istəyirəm, burada 3 yoxdur. Burada t'dir. Bu kvadrat tənliyi həll edirik. Bir kökün 2 tapırıq. Diğer kökün mənfi 3 tapırıq. Yoxlayın, baxın 2, 4, o da 2, 6, 6. Ama t'imiz müsbətidir. Axı, burada t nə var? Mənfi 3 var. Deməli, bu ola bilməz. Deməli, t 2'dir. T kök deyil. T nəyə demişik? 3 üst x plus 1'ə demişik. Deməli, bu 2'dir. Bunda logaritmik tənliləri yazacağım. A üst x bərabərdir b olanda. X nəyə bərabər olurdu? Logaritma A əsasından B'ye. Deməli, buradan da x plus 1 bərabər olur. Logaritma 3 əsasından 2'ye. Veyahut x bərabər olur. Logaritma 3 əsasından 2 çıxılsın 1'e. Ama baxırsan ki, bu cevab orada yoxdur. Onda ne inirlər? Bir əsasdan digər əsasa keçid qaydası var logaritmada. Bir əsasdan digər əsasa keçid qaydası. Yəni, hər hansı bir logaritma A'da B'ni, bir S ədədi götürürdülər təyin basdığından. Onda olurdu bu S'də B, bölünsün S'də A. Onda mən burada S'ni, əgər bax cavablar yeyinən daxil, E götürsəm olurdu bu ln B bölünsün ln A. Deməli, onda mən bunu, birinci bu 1'i yazıram. Logaritma 3'də 2 çıx, logaritma 3'də 3. Logaritmalar çıxanda çərlər bölündüyünə görə bu olurdu belə. İndi fikir verin, bu keçidə görə mən bunu yazıram. Ln 2, 3'də 2 böl ln 3. Hə, indi müəllim bu cavab yoxdur. Baxın, Y variantında o cavab var. Çünki burada bölünmə nəyi xatırladırdı bizə loqaritmada? Çıxmanı xatırladırdı. Elə müəllimlər. Davam edək. Gəldik bu suala. Bu sualı oxuyanda görürük ki, bir piramida var. Piramidanın həcmini istəyir. Amma burada piramidanın yan tilləri cüt-cüt perpendikulyardır. Və yaxud da əslində belə də düşünmək olar. Piramidanın həcmi sürənsi idi və nəyə bərabər idi? 3'de 1, S oturacak, vur H. Gəlin onun ispatını yazın. S oturacak, bak, katetler aynen B olsun. Düz bucaqlı üç bucaq olduğuna göre AB böl 2'dir. Vurulsun. Hündürlüğü nədir? Bak, yukarıdan aşağıdan mesafe. Onsuz da fikir verin, bak, düz bucaq altında gəlir. Deməli, hündürlüğü de nədir? Tak ki, S'dir. Burada belə bir düstur alınır. 6'da 1, AB, S. Bunu xüsusən düstur kimi verirlər. Deyirlər ki, üst bucaqlı piramidanın yan tiyyələri cüt-cüt perpendikulyar olanda o perpendikulyar olan tillər ABS'dirsə, onda həcm bu düsturdan tapılır. İndi verib də bizə nəyi verib? A'nı 6, B'ni, S'ni ixtiyarı halda götürün. Cavab neçə eləyəcək? 28 edəcək. Bəli, devam edək. Mən çalışıram düsturun hardan alınmasını da sizə göstərim. Deməli, x müsbət həqiqi ədədi üçün bu belə bir ifadə verir. Bu ifadəni görən müəllim və şagirdlər istəyir ki, bu x-i buradan tapsın. Bəzən x tapılır, amma bəzən x normal bir ədəd olmur. Yəni, məsələn, irrasional ədəd qalır, köşaltı ifadələrdə qəribə-qəribə ədədlər qalır. Yəni, loru danışıram. Yəni, bizə sərf eləməyən ədədlər qalır. Fikir verin, x çıx 2 var burada. Bunu boş yerə buraya yazmayayım ki. Deməli, bu x çıx 2-ni mən burada sadələşdirərəm. Bu 2 kök x-i də ataram sağ tərəfə. Gətirərəm bunun yerinə bu ifadəni qoyaram. Yəni, deməkdən məqsədim odur ki, elə x-li bir ifadə gördünüz, həmişə tənliyi kimi həll eləməyə çalışmayın. Onu bir rasional ifadə kimi düşünün. Nə lazımsa aparın yerinə bu. Bunlar oldu cavabına 4-də 1. Devam edək. Gəldik buna. Deməli, düzdür, bunlar sekansdır, kosekansdır, abituriyentdə istifadə olunmur. Ancaq bilirsiniz siz.
Deməli, tutaq ki, bu nəyi xatırladırdı bizə? Bir bölünsün sinus x-i xatırladırdı. Diğeri de bunlar bir bölünsün kosinus x-i xatırladırdı. Bunu 2 şuralda 6 verib bizə. Hələlik bunu bir orta məxrəcə gətirə görə nə qalacaq? Qaldı belə bir şey. İndi sualda nə tələb edir? Deyir, sinus x və kosinus x hansı qiymətləri ala bilər, onların hansını tapır. Mən ne edirəm? Mən bu ifadənin hər tərəfin kvadratı yüksəltməyi görürəm. Niyə müəllim? Çünki baxın burada müxtəsərə görə birincinin kvadratı ilə ikincinin kvadratı var. Bir de nə vardı? Hasilin ikimisi var. Yəni burada da o hasil alınır. Ona görə kvadratı yüksəldirəm. Sağda da 24 sinus x kosinus x'in kvadratı olur. İndi xüsusən sinus x kosinus x'in hasilini istədiyinə görə buna mən t desəm, olur 1, çünki bu trigonometri eyniliyidir. Bu olur 2t. Bu da olur 24 tane t kvadrat. Yani bu özü de gelir çıxır bir kvadrat tənliyə. İndi bu kvadrat tənliyində de v-dən istifadə edəcəm. Çünki deyir ki, t-lərin hasilini tap. Onda t1 vur t2 s bölünsün a olduğuna göre s mənfi 1'dir. A da nədir? 24. Cavab olur mənfi 1 böl 24. Yani bu da gelir bir kvadrat tənliyə alınır. O kvadrat tənliyində de v-dən teoremini tətbiq edirik. Sualda A, B, S və A, D, S üçbucaqları verilib və diaqonalın birini verib. Düzbucaqlı deyil, yəni burada xüsusi bir üçbucaq növü yoxdur. Dördbucaqlıdır. Yəni bildiyiniz bir, hər hansı bir paraqram olsun, romb olsun, elə bir sual deyil. Nədən istifadə edilir? Perimetri istəyir və əngisini istəyir. Perimetr tərəflərinin cəmi olduğuna görə bunlara bir A, B, S, D deyil. Onda baxın, burada üçbucaq bərabərsizliyi xatırlanır. Çünki iki tərəfin cəmi üçüncü tərəfdən böyükdür. Sadəcə bunu yaza bilərəm. Sağ tərəfdəki üç bucaq üçün də onu yaza bilərəm. Orada da 12-dən böyükdür. İndi perimetr bütün tərəflərin cəmi olduğuna görə bunları toplayaram. Bu da nədən böyük olar? 24-dən böyük olar. Deməli, bütün dörd bucağın perimetrini aldıq. O nədən böyük oldu? 24-dən. 24-dən də böyük olan əngisi tam qiyməti istəyir. 24-dən də böyük olan ilk ədəd tam olaraq nədir? 25-dir. Yəni bu sual gəldi. Üç bucaq bərabərsizliyinə çıxdı. Ondan istifadə etdik. Davam edək müəllimlər. Belə bir sual. Yazıb ki, funksiyası verilib. Hər bir müsbət x üçün f(x) bölü 0 doğru bərabərsizliyə çevirən m ədədinin əngisi qiymətini tapın. Deməli bunu orta məxrəcə gətirirəm mən. Səbəb nədir? Pardon, ağlıma gəlir o. Çünki bunun məxrəcində x qalır. Və x-in də müsbət olduğuna görə bu ifadənin sıfırdan böyük bərabər olması üçün sürət normaldır. Sıfırdan böyük bərabər olmalıdır. Bax, belə bir şey alıram. Səhv etmədi ki, etmədi. İndi bax, bizə deyir ki, bu təyin oblastındakı x-dən, çünki x-i sıfırdan böyük verib, həmişə bu x-in istənilən sıfırdan böyük qiymətini gətirir. Burada yerinə yazanda bu sıfırdan böyük bərabərlik ödəyəcək. Onu yazarsam, deyirdi, kvadrat bərabərsizliyi x-in bütün qiymətlərində ödənirsə, diskriminant olmamalıdır. Sıfırdan kiçik olmalıdır. Əslində bu böyükdür, sıfırın şərtiydi. O parabolaydan da görünürdü. Qollar yuxarı olmalıdır. O x oxunu kəsmir, o x oxuna toxunmur. Amma bu sıfırdan böyük bərabər olduğuna görə o x oxuna toxuna bilər. Yəni xüsusi halda tutaq ki, belə bir şey ola bilər. Baxın, belə bir şey ola bilər. X də sıfırdan böyükdür, toxunur. Deməli, diskriminantı sıfırdan kiçik bərabər götürəcək. Onsuz da x bərabər sıfır bunu ödəmir. Yəni ona görə sıfırdan böyükdür nəzərə alırıq. Onda necə baxacağız? Bu şəkilimiz buydu. Parabolan bilənlər bilir. Onda bunu diskriminantını araşdıran 1 çıxısı 4-dür. Bu da kiçik bərabərdir 0 olur. Bu bərabərsiz həll eləyəndə n bərabər bərabərdir 4-də 1 olur. Baxın, deyir ən kiçik qiymətini tap. Ən kiçik qiymətli bərabərliyi götürərəm. Cavab nə olar? 4-də 1. Bir də təkrar eləyək. Bu gəldi kvadrat bərabərsizliyə. Kvadrat bərabərsizliyi də istənilən qiymət üstə doğru olması üçün diskriminant 0-dan böyük olmalıdır. Bir dənə eyni sual seçmişik ki, onu siz yaxşı anlayın. Yazın bu 3 ədli x-in bütün qiymətlərində bu dəfə 5-dən böyükdür. Onda mən bunu atsam sola, bu dəfə baxın belə bir şey aldım. Deməli bu yenə də o x oxundan yuxarıda yerləşməlidir bu parabola kimi baxsaq. Yəni bunu görürsünüz ki, kökü yoxdur. O x oxuna dəymir, toxunmur, kəsmir. Deməli bunun yenə diskriminantı nə olmalıdır? 0-dan 2-si olmalıdır. Diskriminant necə tapılırdı? 4 çıxılsın. Nə? Buna fikir verin. A minus 5 orada bir yerə diqqət ediləcək. Vurulsun 4 dənə A çıx 5. 0-dan böyük olmalıdır.
Onda qalır burada 1 çıxılsın A plus 5 sıfırdan bölme aldı. Fikir verin A kiçiydi, 6 olur. Üzümü yazdım. Demek 6 bölü 5, 6 olur. Neyə fikir verəcəkdim? Onu da sizə deyim. Baxın burada Y-oxun kəsən yer var. Y-oxun funksiyada nə vaxtı kəsirdi? X 0 olandı. X-ə 0 verəndə burada parabolada Y-i kəsən yeri biz S deyirdik. Yəqin bu S yuxarıda olmalıdır ki, bu müsbət olsun. Çünki baxın S, tutaq ki, belə gəlsə, aşağıda olsa, mənfi olsa. Onda bu müəyyən yerlərdə nə olur? Mənfi olur. Bak, buradakı X-in kökləri var. Görürsünüz, X1, X2 var. Onda bu da Y-də aşağı düşür. Yəni burada S də müsbət olmalıdır. Onu demək istəyirəm. Yəni xüsusi o halada gəlir. A da 6-dan kiçik olanda, onsuz da açıq 5. Araşdıraraq onu. Deməli, burada səhv eləmədi. Bir də baxaq. Deməli, 4-ə böldüm. 4 çıxılsın 4A plus 5 oldu. A kiçikdir 5. Yəni bunu ben attım, bunu ben attım. Oldu belə. Bu bəs etməyəcək bizə. Yəni A 6-dan kiçik olmalıdır. A 6-dan niyə kiçik verməyib? Bir də təkrar baxaq. Ola bilər haradasa səhv eləyirəm. Mənim hesablamalarıma diqqət etməliyik. Mən də dərsdən çıxmışam, indi müəllimlər biraz yorğunam. Deməli, baxırıq buna. X-in bütün qiymətlərində 5-dən böyüdü. Böyük olmalıdır 5-dən. Onda bunu sadələşdirirəm. Onda bu bərabərsizlik həmişə 0-dan böyük olur. Birinci bərabərsizlik nə vaxt həmişə ödənilirdi? Bunun diskriminantı 0-dan kiçik olsun. Diskriminant olmasın. Çünki diskriminant olsa hələ onun köçüləri olacaq, vurğular ayrılacaq, müəyyən yer mənfi olacaq. İndi bunu araşdırın, 4 çıxılsın, 4 alsın, yəni A çıx 5, 0-dan kiçik olmalıdır. Hə, 0-dan kiçik olmalıdır, orada mən qarşı yazdım. Hə, onda burada necə olur? 1 çıxılsın A, plus 5, 0-dan kiçikdir, onda buradan A böyük də 6 olur. Hə, belə, demək bu da olur, Y variantı. İndi məlim, o seni niyə demirsən? Deyə ehtiyac yoxdur, altdan böyük, sonsuza bura görürsün, nədir? Müsbətdir. Bayaqçı fikirdə ən azı görmüş olduruz. Belə, indi bu suala baxaq müəllimlər. Yazıb şəkildə üfüqi səhət üzərinə zər atılır və bir üzün üstünə düşür. Yəni, bir zər atılır, burada bir üzün üstünə düşür. Bu kubunda 600 var axı, yəni məsələn, bura düşür və yaxud da bura düşür, hər hansı bir üzün üzərinə düşür. Sonra deyir ki, zərin A və ya B təpələrindən yalnız birinin üfüqi səhət üzərində olma ehtimalını tapır. Yəni, zər düşməlidir, amma düşdüyü üzdə təpə nöqtələrindən biri ya A olmalıdır, ya B olmalıdır. Birinci müəllimlər, ehtimalı soruşursa, ehtimal nəyi xatırladırdı bizə? Bir hadisənin ehtimalını tapanda iki nisbət tapırdıq, yəni iki ədədi bir-birinə bölürdük. Məxrəcdə dediyimiz bütün hadisələrin sayı oldu, sürətdə dediyimiz şərt daxilindəki hadisələrin sayı olurdu. İndi baxın, gəlin şərti axtaraq. Birinci, bütün məlumdur, bütün 6-dır. Çünki zəri atanda bu kubun üzərində 6 üzü var. Hər hansı bir üzərinə düşməsi 6 halda baş verə bilər. Yəni 6 hal var. Sonra şərtə baxın. İndi baxın, birinci bu üzə düşə bilməz. Məlim niyə? Çünki bu üzə düşsə A və B təpələrinin və ya deyil, hər ikisi iştirak edir. Deməli, bir üz getdi, bura düşə bilməz. Məlimlər, bu üzə də düşə bilməz zər. Niyə məlim? Çünki bunda heç nə A var, nə B var. Onda necə baxaq, bəs hara düşə bilər? Baxın, rəngi dəyişirəm, fikir verin. Bax, A-nın iştirak elədiyi bir, bu təpə var. Bu yüzü var, bax, təpənin iştirak elədiyi. Bir də bunun arxasında yüzü var. Yəni, A üçün iki yeri var. Ki, orada iki yüzdə A təpəsi ortaqdır, amma B yoxdur. Deməli, A üçün iki dənə var. Və ya dediyimə görə toplayıram. İndi bura baxaq. B-ni aydınlaşdıraq. B harada var? B bir burada var. Fikir verin. Bax, burada var. Bu yüzdə A da yoxdur. Bir də bu yüzdə var. Çünki burada da yalnız B təpəsi var. Deməli, onun üçün də ikidir. Yəni, hər ikisi üçün ikidir. Niyə mən bunları topladım? Çünki burada və ya deyildi, və demirdi. Ola bilər digər məsələnin imtihanında deyər ki, A və B-nin, A və B-nin təpələrindən ikisi də olsun orada. Onda məlum ki, burada yalnız bura düşə bilər. Onda ehtimalı olacaq, alt təpədir. Yalnız o bunu seçə bilərik. Davam edək. Gəldik belə bir suala. Sağda bir hesablama sualıdır. 24. Nəyi xatırladın mənə?
8. Yani 2'nin kubu. Bir de vurulsun 3'ü. Burada da üstünde 3 var. Sonra bu 6'dı. Yine 24 var orada. Üstünde menfi yazıp. Ben yine yazıram 2 üstü 3 vurulsun 3 üstü menfi 3'te 1. 9 neyi hatırladırdı bana? 3 üstü 2'ni. Ha, indi burada ne ifsar edir? Kuvvetleri vuranda 2 kalır. Bu 3. dereceden 3 kalır burada. Bu çıxılsın. Ha, tersdir. Ters ise 6 bölünsün 2 kalacak. Çünkü 3 ile 3'te 1. Bir de yine bu aşağı düşecek. Bu da yine de neyi verir? 3. dereceden 9'u verir. Elə qoyur, bu belə qalsın. Məncə bunlar ixtisar edəcək. Burada bu 2 qalır, 3 qalır. Bütün anda bu 3'ü de içeri salsam 2 altında 27 edilir 3. dereceden. Bundan ixtisar edir, 9 qalır. Yani bunlar islah gedir. Şu cevap qalır burada. B var. Yəqin ki bunu hər biriniz yazmışsınız. Xüsusi bir burada məntiq yoxdur. Hə, baxaq buna. Binom. Demek deyir ki, 1 plus x üstü 6 binomun açılışındakı hədlərdən təsadüfi hissəsinin 2 ədəd həddin əmsalların cəmi 25-dən kiçik olma ehtimalını tapın. Mənimlə biraz yorucu sualdır bu. Yoruculuq hardadır? Yəqin ki, binomun açılışını hər birimiz bilirik. A plus b üstü n-in binomunda əmsallar nə idi? Kombinzona görə təyin olunurdu. Kombinzon n-dən 0 vardı, kombinzon n-dən 1 vardı, kombinzon n-dən 2 vardı. Hara qədər? Kombinzon n-dən n-ə qədər. Əmsallar hələ danışıram. Buna binomial əmsallar deyirdik. Xüsusən burada biri 1-dir, biri x-dir. Elə əmsallar hamısı bunlar olacaq. Və bunun n plus 1 həddi vardı. Yəni, xüsusən bu sualdan onu açaq. İndi bu sualdan onu açaq. Buradan elə açaq. 1 plus x üstü 6. Deməli, olacaq kombinzon 6-dan 0. Yəni, olacaq bu 1. Olacaq 1. Üstə gəl. Digər əmsal olacaq kombinzon 6-dan 1. Yəni 6. Olacaq 6. Bunun qüvvətini bir vayda artıracağım. Sonra olacaq kombinzon 6-dan 2. Bu da elir 6 vur 5 böl 2. Yəni 15. Olurdu plus 15 x üstü bir vayda artırdı. Plus. Yenidən gəlir kombinzon 6-dan 3. Bunu da hesablayaq hələ səhv etməyək. Bu da olurdu 20. 20 x üstü 4. Plus. Yenidən gəlir kombinzon 6-dan 4. Bu da kombinzon 6 ilə 2 ilə eynidir. Bu da olurdu 15 x üstü 5. Plus. Gəlirdi kombinzon 6-dan 5. Bu da olacaq nə? Səhv etmədik. Bu kvadratı da burada səhv etmişik. Burada kubudur, burada 4-üdür. Üstə gəl. Sonra 6 dənə x üstü 5. Sonra da olacaq x üstü 6. Ümumi mən bunların hamısını yazdım. İndi baxanda əmsallar sadəcə elə binomial əmsallar qalır. Yəni əmsallar dediyi biri 1-dür, biri 6-dır, biri 15-dir, sonra biri 20-dir, biri yenə 15-dir, biri 6-dır, biri də 1-dir. 7 dənə əmsal var. Bizə deyir ki, 2 həddin əmsalları cəmi 25-dən 2-si olsun. Seçilən 2 həddi. Neçə dənə həddi var? 7 dənə. Onda seçim məsələləri nə ilə həll olunurdu? Kombinzonla həll olunurdu. Yəni ümumi seçimlər kombinzon 7-dən 2-dir. Oldu belə. Amma deyir ki, seçdiyin o 2 həddin cəmi də 15-dən 2-si olsun. 25-dən 2-si olsun. İndi müəllimlər, baxın bunu bir-bir seçsək, belə ki, düşünsək ki, 25-dən kiçikdir, bir qarışdırarıq. Yəni, hallar haradasa biz orada itirərik. Ona görə gəlin bu hadisənin əksini tapaq. Yəni, iki həddin cəmi, əmsallar cəmi, 25-dən kiçik olsun, yox, bərabər və böyük olsun. Əksini tapaq. O da nə vaxt ola bilər ki? 6-dan 15-i götürərəm. Baxın, ödəyir. Ya, 6-dan 15 yox. 6-nı seçsəm, ödəməyəcək. 15 ilə 20-ni seçək. Ödüyür. Sonra 20 ilə 15-i seçək. Ödüyür. Baxın, 20 ilə 15-də ödüyür. Sonra müəllim 20 ilə 6-nı seçək. Ödüyür. Sonra müəllim başqa nə var? Başqa nə orada biz qaçırdırıq? Biraz ora diqqət yetirək. Deməli 20 ilə yenə bu 6 var. Bunu seçək. Yəni bu 6-dır, 20-dir. Bunlar fərqli əmsallardır. Sonra 15-15-i seçək. Çünki bu cəmlər 25-dən böyükdür. Bu hadisənin əksidir. Bəs hadisənin əksini necə tapırdıq? Bütün seçimlər yenə kombinzon 7-dən 2 idi. Nəyi çıxacam? Bu 5 dənə halı çıxacam. 1, 2, 3, 4, 5. 5 dənə halı çıxacam. Bu da eləyir 21, 05, eləyir 16, aşağıda da 21 var. Yenə deyirəm, siz ola bilər ki, bir-bir əmsallar seçərdiniz, amma orada hansısa halı itirərdik. Ona görə bu ehtimalı hesablamaq və yaxud da ki, bu ümumi desin ki, əmsallar cəmi 25-dən kiçik olmasının sayını da seçdiyiz o 2 həddin.
Onda ne deyirik? Deyirik ki, bu hadisənin gəlin biz əksini tapaq. Əksini necə tapdım? Dedim ki, o iki hədin əmsalları cəmi 25-dən olsun, bərabər və yaxud da böyük olsun. Baxın, bu məntiqini yazdım. Bəli, sonraki sualımıza baxaq. Görək nə gəlir? Bu sual çox qəşəng sualdır. Bu sualı istəyirəm mən siz üçün iki usulla yazam. Birinci usul nədir? Gəlin onunla danışaq. Birinci usul düz xəttin öz tənliklərini qurmaqdır. O nə idi? Hər hansı bir qrafikda düz xəttin tənliyini verirdisə, mən bunu parçalarla tənliyi deyəcəm buna. Bax, x-i A nöqtəsində kəsirdisə, y-i B nöqtəsində kəsirdisə, x-i x-dəki qiymətə bölün, y-i y-dəki qiymətə bölün və 1-ə bərabər edin. Yəni, bu parçalarla tənliyinə görə verilən qrafika düz xəttin funksiyasını tapmaq çox rahat olur, tez olur. Məlim, nə deməkdir o? Baxın bura, bu iki nöqtədir. X-i x-dəki qiymətə bölürəm, sonra məlim, y-i y-dəki qiymətə bölürəm və cavabı 1 yazıram. Alındı, əla. İndi bura baxın, bir bu var, bir var digərində. Yenə x-i x-dəki qiymətə bölürəm, yəni x-i bölürəm 6-ya. Y-i də y-dəki qiymətə bölürəm, yenə olur 1. İndi bu iki dənə düz xəttim var. Amma bu kan nöqtəsi nə deməkdir? Kan nöqtəsi iki düz xəttin kəsişdiyi nöqtədir. Yəni onu mən bayaq nə dedim? Dedim ki, funksiya kəsişəndə, toxunanda sistem həll edeyim. Bunu sistem həll edeyim və bizə də x-in y-i əslində tapaq. Necə taparam? Buranı 2-yə vuraram. Buraya eləyər x bölü 3. Toplayanda bunlar islah gedər. Eləyər y-i bölü 2. Bu yuxarıda da y-i var. Bölü 2. Toplayanda y-i eləyər. Bu da eləyər 3. Yəni y-im 3-dür. Yəni bunun üçün y-im koordinatım 3-dür. Bəs x nə qədərdir? Y-in yerinə 3 qoysaq, gətirin harada qoyaq? Burada mı qoyaq? Burada mı qoyaq? Fərqi yoxdur. Burada qoyaq. Onda x bölü 6 nəyə bərabər olur? 1 bölü 3-ün 4-ə. X də olur. 2 də 3. Yəni 1,5. Deməli, x də burada. Bəs kəsdiyi nöqtələr tapmışam. Y 3-dür, x də 3 bölü 3-ün 2-dir. İndi, buradan bura məsafə də 2-dir ədəd oxunda. Üçbucağın sahəsini istəyir. Üçbucağın sahəsi nə idi? Tərəfür, hündürlük, bölü 2. Onda baxın, bu hündürlüyümü tapmalıyım. Koordinatlar da necə təyin olunurdu? Bura nəyi xatırladırdı? Buranı xatırladırdı. Yəni, x-dir. X nə qədər? 2 bölü 3 bölü 2. Onda üçbucağın sahəsi tərəf, vurulsun, hündürlük, bölünsün 2 olurdu. Bunu da hesablayanda nə olur? 3 bölünsün 2 olur. Siz bu düz xəttləri ayrı-ayrı da araşdıra bilərdiniz. Yəni, burada məsələn, hansı nöqtədir? Y-ə 4, x-ə 0 verdiyi yüz nöqtədir. Bu nöqtə hansı nöqtədir? X-ə 6, y-ə 0 verdiyi yüz nöqtədir. Amma parçalarla tənliyidə verilən düz xəttin düsturun daha tez tapmaq olur. İndi bunun ikinci həl yolu nədir? Yəni, ondan danışırım. İkinci həl yolu həndəsi yolundan daha yazacaq. Cəbri yoluna o qədər istifadə etməyəcəm. Düşünün, nə inirəm? Biraz bunu böyüdək. Baxın, üçbucaqların oxşarlığından istifadə edəcəm. Götürürəm buradan paralel altı. O x oxuna paralel düz xətt çəkirəm. Burada bir h deyim. Burada məsafəcə 3-dür. Əla. Bura bir a deyirəm. Baxın, bura bir a deyirəm. Parça uzunluğudur. Bunun burasına da bir b deyirəm. Yuxarıda h-dır. İndi biraz xırda görünür. Biraz da böyütsək, effekt etməsin. Onda baxın, burada qum saatı var. Yəni, oxşarlıq var. Bu oxşarlığı necə yazardıq? A-nın 2-yə bərabərdir h-ın 3-ə. İndi bir üsulu mən deyirəm siz üçün. Bu qalsın burada. Sonra məllim. Sonra baxın, ikinci bir oxşarlıq burada yada düşür. İkinci oxşarlığa fikir verin. İkinci oxşarlıq burada gizlənir. Baxın, bu buna paraleldir. Yəni, burada fales deyərim var. Onda B-ni, h deyim, h-dan başlayaq. Və fərqi yoxdur. B-ni fales deyərimində, B-ni hamısına böləndə, yəni 4-ə böləndə, h-ı da nəyə böləcəkdir? Oturacaq. Oturacaq nə qədər də 6-dır. Burada onda bu alınır. Onda bunlardan alınır ki, bu yuxarı, baxın, elə bunu 2-yə vursam, yuxarı alıram əslində. B bölü 2 bərabərdir h bölüsü. Yəni, görünür ki, A bölü 2-nin B bölü 2 bərabərdir. Yəni, aynən bir bərabərdir. Və bu parçanın buradan burası 2 olduğuna görə 4-dən 2 çıxandı. Elə aynən birinin hər ikisi 1-dir. Əla. Deməli, A da 1-dir, B-də nə qədərdir? 1-dir. Əla. Əslində, bu mənə h lazımdır. Bura 2-dir. Bu h-ı tapaq.
Deməli, bunun yerine 1 koysam, B'nin yerine H'ı neye tapıram? Yine 2 de 3 tapıram. Eyni mühendir. Deməli, bu H'da oldu 3 bölü 2. Onda sağa necə tapılırdı? Tərəfur olsun, hündürlüyü, bölünsün 2. Yine eyni şey gəlib çıxırız. Belə, sadece fərqli olsun deyə bu üsulü də demək özümə borc bildim. Sonra, gələk bu faiz məsələsinə. Yəqin ki, hamımız bu sualı yazıbsınız. Deməli, sualda yazılır ki, endirim tətbiq olunmadan satış qiyməti maya qiymətindən 5% çoxmuş. Hala, indi biz alış qiyməti götürək, satış qiyməti götürək. Məli, mən faiz məsələlərində, məlimlər, mən 100-dən istifadə edirəm həmişə. Ona görə alış qiymətinə 100x deyəcəm. Satış qiyməti deyil, 5% çoxudur. Yəni, olacaq 105x, 105%. İndi nə deyir? Deməli, 5% çox olan malın endirimlə satış qiyməti endirimsiz satış qiymətindən 75% azdır. Yəni, endirimlə satılan qiymət, endirimlə, bu satış qiymətindən 75 azdır. Bunu bizə deyir. Bu da yala. Sonra, endirimlə maya dərindən 20% daha ucuz qiymətə satılamaq. Yəni, bu endirimlə, yəni bu endirimlə olan axı qiymətdir. Bu isə maya dərinin 20% azdır. Maya dəri 100x-i də axı 20% az nə qədər olur? 80x. Bu yenə deyirəm endirimlə olandan sonraki son qiymətdir və bu deyir ki, malın maya dəyərinin 20% azdır. Onda bu təmini əldə etsəm, nə qalacaq burada? 25x. Burada nə qalacaq? 75. X-im nə qədər olacaq? 3. Nə, x-i istəmir. Malın maya dəyərini istəyir. 100x istəyir. Burada nə qədər olacaq? 300. Belə. Davam edək. Gəldik belə bir suala. Görək, burada nə məntiq var? Deməli, yazıb ki, sualda təhs edərək ilə oran mənə. AD parçası Y müstəvisində perpendikulyardır. Əla, yəni buranın 90 dərəcə olduğunu bilirəm. Sonra, ABS bərabər çarpımçıların tərəfi də 30-dur. Onda müəllimlər, bax fikir verin. Elə bu perpendikulyarlıqdan, bax bu A-dır, desəm, bax bura A desəm. Onda burada H desəm. Sonra, baxıq, bu 30-dur, buranı 30 verib, buranı 30 verib. Onda fikir verin. Bax burada nə də olacaq? Məndən haran sahəsini istəyir? Nə ona baxın? BD sənin. BD sənin sahəsini istəyir. Hə. Onda biz burada nəyə gəlib çıxarıq? Onda Pifagordan biz istifadə etsək. Dəqiqə. Anladık. Deməli biz burada istifadə etsək, bu bərabər tərəfi 3 bucaqda da axı bura var. Bura yenə 30-dur. Onda yenə Pifagordan, baxın bu tərəfdən, baxın baba buradan, bu 3 bucaqdan Pifagordan, bu DS-nin də olduğunu alarız. Onda müəllimlər nə aldıq? B, D, S, 3 bucağı bərabər yanında düz bucağın 3 bucağı oldu. Hipotenuz 30-dur. Onda katetlər nə olardı? A köşəkdə 2, katet köşəkdə 2 olanda 30 alardım. Deməli A elirdi 15 köşəkdə 2. Amma məndən sahəsini istəyir. Sahə necə tapılırdı? Katetlər hasılı bölünsün 2. Yəni bunun kvadratı 225 bul 2 bölünsün 2. Bunda 2 ilədiklər nə qalar? 225 qalar. Belə, devam edək. Laqarifmaya aid bir sahədə sualdır. Ədədi ortadan danışır. Məlumlər, ədədi orta nə idi? 2 dənə ədəd üçün toplayıb sayına bölürdük. Deməli, mən burada bu laqarifmanın 4 əsasından x ilə bu laqarifma 8 əsasından bunu toplayıb bölməliyim 2-yə 1 bölü 2 almalıyım. Onda nə alaram buradan? Alaram ki, laqarifma 4 əsasından x plus laqarifma 8 əsasından 1 bölü x bərabərdir 1. İndi laqarifmanın xassələri vardır. Qüvvətlər nə olur? Çölə çıxır. Yəni, burada 4, 2 üstü 2-dir. Burada da 8, 2 üstü 3-dür. Və burada da x üstü mənfi 1 var. Bunlar çölə çıxır. Bu 1 bölü 2 olaraq çölə çıxır. Bu nə olur? 1 bölü 3 olaraq çölə çıxır. Bərabərdir 1. Bunlar eyni olduğuna görə, onda biri 2-də 1 hissədir, biri 3-də 1. Çıxanda 6-da 1 hissə qalar. Bu laqarifmanın kəsrinin x-dir, bu da 1-dir. Bunda laqarifma 2 əsasından x oldu 6. İndi tənliyidən x-i tapmaq da olar. Məsələn, yazaram burada 2 üstü 6. Amma onu tələb etmir də. Məndən tələb etdiyi laqarifma 16-da x-dir. Yenə buradan 16-nı 2 üstü 4 yazsam, 1 bölü 4 çölə çıxacaq. Qalacaq laqarifma 2-də x. İndi laqarifma 2-də x-in var axı cavabı. Neçədir? 6-dır. Deməli, yerinə 6 qoyacaq.
6 bölü 4 alacağım. O da ixtisac edəcək 3 bölü 2 qalacaq. Belə müəllimlər, devam edək. Gəldik bu suala. Bu sual biraz sizi çaşdıran növ sualdır. Çünki bu suala siz adım olunub kəsirlərdə öyrəşdiyiniz, cəmlər kimi düşünüb yazsanız, səhv eləyəcəksiniz. Dediyim nədir? Adım olunub kəsirlərdə belə cəmlər var da axı. Yəqin ki, ya əzbərləyibsiniz, ya da üsulun bilirsiniz. Tutaq ki, 2, 1 vur 3, üstə gəl 2, 3 vur 5. Bu şəkildə edirdi. Bax, ardıcıl gedirdi. Nə ilə qutarırdısa, onunla da davam edirdi. Məlim, bəs bu elə deyil. Xeyr, bu elə deyil. Niyə? Baxın, A1-dən danışır. Devam edə müəllimlər. Deməli, indi baxın, ilk 7 ədədin cəmini istəyir. Yəni A1, A2, A3, A4, A5, A6, A7. Birinci bunun üçün xüsusi bir düstur yoxdur. Yəni bu ədəd sizlə deyil, bu həndəs sizlə deyil. Yəni bunu o düsturlarla siz qarışdırmayın. Burada nə deyir? Burada deyir ki, enə 1 ver. İndi enə 1 verəndə nə alıram? 2 bölünsün, enə 1 ver. 2, enə 1 ver. 1 üstə 3, 4. Bax, belə bir şey alıram. Sonra 2, enə 2 ver. 2 üstə 1, 3. Sonra 2 üstə 3, 5. Bax, bu belə oldu. Sonra enə təkrar 3 ver. 4, sonra 3 verirsen 6, sonra enə gəldik 4 verəcək, 4 verəndən olacaq 5, vurulsun 7, sonra enə verəcək 1, 2, 3, 4, 5 verəcək, 6, vurulsun 8, sonra enə verəcək 6, 6 verəndə 7 vurulsun 9 olacaq, sonra enə verəcək 7, 2 bölünsün. 7 də verəndə 8 vurulsun olmalıdır. Əslində burada bildiyiniz, öyrəşdiyiniz 2 dənə cəm xüsusi olaraq iç-içə keçir. Yəni biri bunlardır, onları onunla tapa bilərsiniz. Biri də bunlardır. Yəni bunları da bir-bir tapa bilərsiniz. Çünki oxşardır. Amma ən yaxşısı hardan alındığını bilmək nədir? Ən gözəlidir. Baxın, bu kəsir, bu kəsir əslində necə qurulub? O buradan, bir bölünsün bundan. Bunu çıxmaq şərti ilə qurulub. Çünki baxın, bunu orta məxrəcə etdirəndə 2 sürətdə qalır. Yəni baxın, bunun birincisini yazacağım 1 bölünsün 2, bir çıxılsın 1 böl 4. Bunu yazacağım 1 böl 3, çıxılsın 1 böl 5. Bunu yazacağım 1 böl 4, çıxılsın 1 böl 6. Bunu da eynə. Mən bunu tez cavab verə bilərdim. Hardan alındığını bilməyiniz daha gözəldir. Çünki bəzən elə bilərsiniz ki, elə birinci ilə ikincilər birincinin birincisi qalır, axırıncının axırıncı qalır. Yəni, yenə deyirəm, o adım olunub kəsirlərdəki sual növlərini oxşadarsınız. Bu, o deyil. Belə. Onda nələr islah gedir? Baxın, bunlar gedir. Sonra bunlar gedir. Sonra bunlar gedir. Yeddilərdə gedir. Səkkizlər gedirmi? Səkkizlərdə gedir. Baxın, nə 2-də 1 getmədi, nə 3-də 1 getmədi, nə 9-da 1 getmədi, nə də 10-da 1 getmədi. Bunu da hesablayarsınız. Bunu hesablamaq, səhv etmirəmsə yadımda, bax bu qalıb. Bunu da hesablayarsınız. Devam edək. Gəldik bu suala. Bu sualda fikir verəcəyiz yer aradı. Çox rahat bir şeydir. Amma şifayı necə yazarsınız? Məlumdur ki, A-in ədəd istilədə necə yazılır? A1 plus D vurulsun M-1. Yəni, mən bunu parçalasam, burada 3D qalacaq. Bu eləyir 1. Burada neyini tapmayın? Qoy qalsın burada. İndi bunu da parçalayayım. Bu A1 plus 9 dedi. Bu da A1 plus 6 dedi. İndi baxın, 2 A1 plus 9D 6D. 15 deyilir. Mənə də 3 D var. Yəni, və yaxud da ki, D bərabərdir. 1 bölü 3 var. Fərqi yoxdur. Deməli, 15 dənə D var. Bu da 3 D 1. Yəni, onda burada nə alınır? Onda 2 A1 nə olur? 1 olur. Onda A1 nəyə bərabər olur? 1 bölü 2-yə bərabər olur. Belə müəllimlər, devam edək. Gəldik bu suala. Bu sual sadə sualdır. Deyərdim ki, elə hər birisi yaza bilərsiniz. Bu sual oxşarlıq sualdır. Fales teoremine gələn sualdır. Deməli, birinci, 6-nı 9-a böləndə bu üç bucağın yan tərəfi 6 hissə olmalıdır. Böyük üç bucağın, böyük, baba fikri verin, AS olaraq 9 hissə olmalıdır. Yəni, bura 3 hissə qalır. Sonra yenidən yuxarıda fales teoremi var. Yuxarıda. Fales teoremi yazırıq. Bu akan istir, aka deyil. Baxın, yuxardakı 3 bucağın oturacağının, böyük 3 bucağın oturacağından böləndə, yuxardakı 3 bucağın yan tərəfi, böyük 3 bucağın yan tərəfinə bölün, yəni 9K-ya bölün. Çünki buradan da tapın. Deməli, A-nəyə bərabər olur? 6-ya mı? 6-ya bərabər. Bu sadə sualdır. Bu fales teoremi idi. Devam edək.
Geldi limit sualına. Yazılıb ki, limit x 3'e yaxınlaşır. Üstüne müsbətini yazıb. Yəni 3'e yaxınlaşır, ama 3'ün sağ tərəfindən yaxınlaşır. Bu deməkdir. Fx 1. Yəni əslində belə anlaya bilərsiniz. Baxın bunu. F 3. Üstündə belə plus işarəsi. Bu birmiş. Sonra burada 3'e yaxınlaşır. Ama x'in sol tərəfindən yaxınlaşır. Yəni 3'dən kiçik olaraq yaxınlaşır. Bu da 2'ymiş. İndir 2'nin sağ tərəfindən limiti x'i yaxınlaşandadır. Bunu hesablayın. Baxın, indi 2'nin 2'dən böyük olaraq yaxınlaşır da bu. Və bunu hesablayın. 2'ni qoyanda. Bu 3 eləyir. Və burada müsbət işarəsi olduğuna görə burada üstə gəl yazın. İndi bax bura fikir verin. Bu çıxdı. Onda bu müsbət tərəfi çıxa vuranda elə bir ki belə düşünün. X 2'dən böyüdürsə onda mənfi vuranda nə olur? 2'dən kiçik. Deməli bu da kiçikli olacaq. Yəni üstündə mənfi işarə olacaq. 2'ni qoyanda da burada alınır 3 ama üstündə mənfi. Sonra müəllim 2'nin kvadratı 4 eləyir. 4'dən 1 çıxanda 3 ama işarə yenə müsbət qalır. Yəni müsbət tərəfdən yaxınlaşır. Sağ tərəfdən yaxınlaşır. Belə anlayın. İndi bu nəyi verdi ki? Bura 1 idi, bura 2 idi. Bu da neyənə nə idi? 1 idi. Bunu hesablayanda nə olur? 3 olurdu. Bunu ümumi dərslərdə daha da gözəl anlayarıq. Gəldi belə bir məşhur sualam. Bu sual elə topluda da var. Mən də kanalımda videolarda çox izah etmişəm. Deməli sualı oxuyanda ABC bir üç bıçağı verir. AB perpendikülərdə rast edir. Yəni bu verilən düz bıçaqlı üç bıçaq var burada. Ümumi üç bıçaqda düz bıçaqlı üç bıçaq var. Amma AB perpendikülərdir AC müəllimlər. Yəni bir də təkrar edirəm. Ümumi üç bıçaq düz bıçaqlı üç bıçaqdır. Çünki topluda içindəki üç bıçağı düz bıçaqlı üç bıçaq verir. Yəni onunla qarışdırmayın. BC-də 2 AD-ymiş. Yəni BC-də 2 dənə AD-ymiş. Deməli bura bir A-dırsa BC-miz buradan bura 2 A-dır. Neyin yazın? Yadınızda saxlayın. Hipotenuzun yarısı 2 A-da yada düşür. Ya 30 dərəcə buza qarşındakı katet anlaşında yada düşür. Ya da median hipotenuzun yarısı hipotenuz çəkiləndə onda yada düşür. Deməli mən bu hipotenuzun orta nöqtəsini götürüb A təpəsini birləşdirirəm ki, orada bərabər yanlı üç bıçaqlar alım. Niyə məlli? Çünki bax burada yarıya bölünür. Sonra burada yarıya bölünür. A olur yəni. Bunda burada median hipotenuzun yarısıdır. Orada olur. İndi bu 110 olduğuna görə burada 70 dərəcə olur. Bunda bura nə qalır? 70. Çünki o bərabər yanlı üç bıçaqdır. Bunda bura neçə dərəcə olar? 110. Bunda baxın. A burada bir Y deyim. A, Y-si üç bıçağı da bərabər yanlı üç bıçaqdır. Təpə bıçağı 110-dur. Oturacağa ikisinə 70 qalır. Hər biri nə olur? 35. 35 olur. Bəli, devam edək. Gəldik törəmə sualına. Törəmədə diqqətli olun. Burada mürəkkəb funksiya anlayışı var. Mürəkkəb funksiyanın törəmə anlayışı burada istifadə olunacaq. Burada törəmə alanda boş bunu yazmıram. Bunu nə mürəkkəb edib? 2x plus 5. 2x plus 5-in də törəməsinə vururam. Sonra tangensin törəməsi nəyi verirdi? Bilirsiniz, kosinusu verirdi. 1 böl kosinus kvadrat x-i verirdi. Ama bu da mürəkkəbdir. Çünki pix bölünsün 2 yazılı. Bunu da pix bölünsün 2'nin törəməsinə vururdu. İndi burada ne aldık? Burada aldık 2 dənə f törəmə 2x plus 5. Bərabərdir. Bunun törəməsi x'in törəməsi 1 eləyir. Qaldı pi böl 2 dənə kosinus kvadratı px bölünsün 2 aldık. İndi f törəmə 6 tabi. Yəni bura 6 olsun. Yəni 2x nə qədər olsun? 1 olsun ki bu 6 olsun. Bu da bu 1 üstə 5 6. Yəni x'im nə qədər eləyir? 1 bölü 2. Yəni x-in yerinə 1 bölü 2 qoyacağım. Pi bölü 2. Sonra x-in yerinə 1 bölü 2 qoyursam. Bu pi bölü 2-ni də 2-də 1-ə vurursam. Pi bölü 4 eləyir. Kosinus pi bölü 4-də nə idi? Kökü bölü 2 kvadratı nə qədər eləyirdi? Müəllimlər 2-də 1-ə. Bu oldu belə. Deməli bu oldu pi. Bunda cavab nə olacaq? Pi bölü 2 olacaq. Hesablamalarıma bir də fikir verərsiniz. Əsas olan orada mürəkkəbliyi anlamalıdır. Bu da çox qəşəng sualdır müəllimlər. Deməli deyir ki A və B nöqtələri o çox üzərində, C və D nöqtələri isə parabolası üzərindədir. ABCD düz açının sahəsinin ən böyük qiymətini tapın. Burada görürsüz təpə nöqtə gəlib bura düşüb. Yəni burada onsuz da təpə nöqtə nədir görürsüz? Y üçün nədir? 3-dür, x üçün nədir? 0-dır. Yəni bu y-ə görə qatlayanda üst-üstə düşəcək. Bu cüt funksiyadır. O mənada deyirəm. Yəni bunlar bərabərdir. Ona görə deyirəm. Bunlar bərabərdir. İndi baxın, bu bir, hər hansı bir A olsun. Bir A olsun. Onda burada parça kimi ad. Parça. Amma nöqtə kimi mənfadır. Parça kimi adı.
Onda bura nə idi? Bura y idi. Yəni y-də olacaq 3 çıx a kvadrat. Yəni düzbucağının da burası uzunluğu oldu 3 çıx a kvadrat. Düzbucağının sahəsi necə tapılırdı? N-in n2 adı uzunluğuna vururdu. Belə götürək. İndi bu oldu A-dan asılı bir funksiya. Və bu funksiyanın ən böyük qiymətini istəyir. Bu funksiyanın ən böyük qiyməti hansı bölmək üçün mənim yadıma düşürdü? Törəmə bölməsi üçün. Bunun törəməsini tapırdım. Törəməsini tapırıq mənimlər. Bu 6 eləyir, bu da eləyir 6A kvadrat. Və bunu nə edirdim? Maksimum minimum nöqtələrini araşdırırdım. A onsuz da misbat olduğuna görə elə sıfıra bərabər edin. Buradan A-nı tapın, A-nı 1 götürün. A-nı mənfi 1 götürməyin. Çünki parça qəbul eləmişəm. Uzunluğu qəbul eləmişəm. İndi A oldu mənfi 1. A oldu 1. Deməli onun yerinə gətirin burada 1 qoyun. İndi sahə nə qədər eləyəcək? 4. Maksimum olaraq nə olacaq? 4. Da onu xüsusi halda minimum maksimum nöqtəsini mən araşdırmadım. Əslində araşdırmalıydıq. Sayısol dedim. Çünki deyirəm ki, baxın, A nədir burada? Müsbətdir. Və bu törəmənin də sıfıra bərabər olduğu nöqtədə A-nın müsbət olduğu yer aradı 1-dir. Və gətirin A-nın yerinə orada 1 qoyun. Deməli, bu sual parabola sualıdır, amma gəldi törəmə ilə həll olundu. Onu başqa üsulla da həll etmək olar. Sadəcə beyninizi qarışdırmaq istəmirəm. Başqa məntiqi üsulları da var. Gəlin bu suala baxaq. 25. Göstərilən qrafik hansı funksiyaya aid deyil? Görürsünüz ki, bu OX-OX-un kəsir. Bu tərs funksiyadır. Amma OX-OX-un kəsir. OX-OX-un kəsən nöqtə var. Yəni, Y-0 ola bilər. İndi baxın, görək, haradadır Y-0 olma halı. Deməli, Y burada 0 olsa, X olur 1. Əla. Sonra, biraz da bunu əslində qısaltıb demək olar. Sonra bu nədir? X plus 1 bölü X. Sonra X-ə burada 0 verə bilmərəm. X-ə 0 vermək yoxdur, bax fikir verin. X-ə 0 verib hesablamaq olmur. Burada X-ə 0 vermək olur, atın geçsin. Burada X-ə 0 vermək olur, atın geçsin. Bunu da atın geçsin. Sonra, Y-ə 1 də vermək olmur, mənimlər. Və Y bərabərdir, 1 də olmur. Fikir verin. Və burada da, bayaq da dedim, o x-oxun kəsdiyi nöqtə də müsbət yerdə kəsir. Və burada siz y-ə 0 versəniz, y-ə 0 versəniz, x plus 1 0 olur, x mənfi 1 olur. Mənfi yerdə kəsir. Amma biz darda kəsməlidir müsbət. Deməli, onda son nəticə olaraq nədir? Ad. Niyə mənim məxrəri x-ə götürdün? Çünki x-ə 0 verə bilmərəm. Bak, görürsünüz, qrafikdə x bərabər 0 nöqtəsi yoxdur. Deməli, avariyandı. Tərs funksiyanın qrafikindən alınan nəticədir. Gələk bu inteqrala. Əslində, bu inteqralı bir neçə yolla yazmaq olar. Yəqin ki, inteqralı bilənlər üçün əvəzləmə üsulu daha rahatdır. Onda mən bunu əvəzləmə ilə yazıram. Baxın, bu kök altda 2x plus 1-ə 1 t deyirəm. Onda 2x plus 1 olur t kvadrat. İndi mən bu dx dediyinə də x-ə görə törəmən. Mən bunun hər tərəfini törəməliyirəm. Yəni, d yazıram. Buradan da dt t kvadrat yazıram. D nə mənanı verirdi? Törəmə mənasını verirdi. Deməli, 2x plus 1-in törəməsi 2 elədi. Alanda dx. Bunun törəməsinə inir 2t. Bu da t-yə görə törəmədir. Deməlimlər, gətirib burada yerinə yazacaq. Əslində, çox sadə olur. Baxın, məxrəcədə t demişəm. Sonra dx və bu ikilər gedində t dt olur. Və bu dx-in yerinə t dt yazıram. Bəs burada 6x qaldı. Bu 6x-i nə inəyəcəm? 6x-i. Axı, buradan mən x-imi tapa bilərəm 2x-imi. 2x-im nə olur? T kvadrat çıxı bir. Bu olur 3 dənə T kvadrat çıxı bir. Bu 2x-in yerinə qoydum onu. Bu deyilir 3 T kvadrat çıxısın 3. Deməli, oldu bu. 3 T kvadrat çıxısın 3. İndi bəs sərhədlər x-ə burada 0 verin. Eləyir T1. 1-dən 1 çıxır. 4 verin. 4, 2. 8 olur. 1, 9. Kök altından çıxmalı da olur 3. İndi bunu sadələşdirin. 1-dən 3-ə. Baxın, bunlar ixtisar gedir, t-lər ixtisar gedir. Olur 3t kvadratı çıxır. Dt. İndi bunu inteqral nə idi? Törəmənin tərsi. Yəni, hansı funksiyanın törəməsi 3t kvadratını verər? Məlumdur, t kubu. Nəyin törəməsi 3-ü verər? 3t-nin. Birdən 3-ü. İndi sərhədləri yerinə yazaq. Sərhədləri yerinə yazaq. Və bunları yuxarıdakının qiymətini, aşağıdakının qiymətini müəyyən inteqralda çıxırdılar. Bu da 20 eləməlidir. Elə yadımda qalıb, bəli, 20 elədir. İndi bunun bir üsulu budur. İkinci üsul verim seçin. Əslində, çox da ehtiyac yoxdur. Elə bu da normal üsuldur. Yuxarıdan 2x plus 1-i ayırmaqdır. Yəni, 3-ü çölə çıxardıram. Buradan 2x plus 1-i ayırıram və 1-i çıxıram. 2x plus 1 bunun kvadratıdır.
Burada da kök altında 2x plus 1 var. Yəni bununla da yazmaq olar. Amma əvəz etmə bunun üçün elə ən gözəlidir. Deməli bu olacaq bu. Bu kvadratı buna böləndə qalacaq bu. Sonra burada da bu qalacaq. Bunları da bir-bir hesablayarsınız. Çünki bu da rahat inteqraldır. Bu da rahat inteqraldır. Davam edək. Görək nə gəlir. 1, 4 rəqəmi ədəd 15-ə bölünmüş. 15-ə bölünmə əlaməti nə idi? 5 vur 3. Yəni 3-ə və 5-ə bölünməli idi. 3-ə və 5-ə bölünməli idi. 5-ə bölünmə nə idi? Sonu 0 və 5-lə qurtarsın. A-nın ala biləcək qiymətlərin cəmini istəyir. Onda biraz araşdıracağıq. 1, B 0 olanda, yəni sonu 0-dan bitən bütün ədədlər 5-ə bölünür. Yaxı, oldu belə. Qaldı bunun 3-ə bölünməsi. 3-ə bölünmək üçün də rəqəmləri cəmi 3-ə bölünməlidir. Onda 10 plus A nə vaxt 3-ə bölünür? A 1 olanda, sonra A 1 yox, A 2 olanda, sonra bunu 3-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 
A'nın cəmliyinin 15. Bu belə. İkinci çünki A rəqəmdir. B 5 ola bilər. Onda B 5 olanda necə olacaq? 4, A, 6, 5. Bunun rəqəmləri cəmi də 15-i verir. 15-i mi verir? 15-i verir. Plus A. İndi bu da yenə də 3-ə bölünməlidir. Elə A 0 ola bilər. Çünki A ortadadır. Sonra 3 ola bilər. Sonra 6 ola bilər. Sonra 9 ola bilər. So, bunu da toplayanda nə qədər edir? 18. Bak, burada 18, burada 15. Toplayanda nə qədər edəcək? 33. Devam edək. Gəldik bu suala. Bu sual da qəşəy sualdır. Məntiqli sualdır. Natural ədədlərdə Əbu Bəkova anlayışına aiddir. Yazıb AB-dən və o da C-dən kiçikdir. Əbob AB 5-dir. Müəllimlər, Əbob AB 5 olmasının mənası nə idi ki? Nə deməkdir? Hər ikisində ortaq vuruq olaraq nə var? 5 var. Amma daha başqa ortaq vuruq yoxdur. Bu deməkdir. Baxıram, sualda A plus B plus C-nin ən kiçik qiymətini istəyir. Onda A-nın ən kiçiyi seçim. Deyil, 5-ə bölünün ən kiçiyi hansıdır? 5-dir də. A olsun 5. Ayalım, A-nı tapdım. İndi gəlin 5-ə araşdıraq. Sonra yazıb əvvəl BC 4-dür. O nə idi? B-də də 4 vuruğu olmalıdır, bir M yazaq. C-də də 4 vuruğu olmalıdır, bir M yazaq. İndi ən kiçiyi deyəndə 4 götürməyin. Və yaxud da C-yə tutaq ki, 8 götürməyin. Çünki axı B-də burada var. B-də 5-ə də bölünürdü axı. Deməli, B 5-ə bölünürdü və 4-ə bölünürdü. 5-ə və 4-ə bölünən ən kiçik ədəd axtarın. Yəni, B hökmən 20-yə bölünməlidir. Deməli, elə ən balaca olduğuna görə B 20 deyil. İndi B C-dən kiçikdir. Yəni, C ən azı 20-dən böyükdür və 4-ə bölünməlidir. Bunda C-də nə götürün? 24-dür. İndi bunlar toplayın. Nə qədər edəcək? 49 mu? 49. Bu da məntiqi sualdır. Yəni, xoşum gələn sual nümunələrindən biridir. Bu sual A və plus B cəmi və A minus B fərqi qarşıq sadə ədədlər. Nə idi qarşıq sadə ədədlər? Ortaq vuruğu yalnız 1 olsun. Başqa ortaq vuruq olmasın. Onda mən A plus B-ni mütləq və mütləq 17 götürməliyəm. A minus B-ni 7 götürməliyəm. Əks halda, yəni buna 34 tutaq ki, buna. Yəni əks halda bunlarda eyni vuruq olsa, ola qarşıq sadə olmaz axı. Elə sürətləri götürə bilərəm. Yəni, dediyim budur. Ola bilərdi bunu 34, bunu 14 verərdi. Siz bunu ixtisar edin ki, ortaq vuruq olmasın, sonra götürün. Deməkdə məqsədim oydu. İndi bu sistemi tərəf-tərəf toplayanda 2A 24 alınır. A neçə olur? 12. B-də 5 olur. Gətirib bunu hesablayarsınız. Bu da nə qədə olacaq? 1 çıx, 144 böl 25. Bu da D variantını verəcək. Bəli. Devam edək. Qəşəy bir sual. Yazıb, A sıfırdan böyüdür və bu bərabərsliyi, mən əks tərəfdən yazıram, belə bir şey verir. Onda hər tərəfə A-ya bölərəm bu ikisi üçün. A çünki müsbətdir. Onda A 3-ə böyüdür, 1 olacaq. Yəni A 3-də 1-dən böyüdür. B-ni istəyir. B nəyə bərabərdir? 6A plus 1. A 3-də 1-dən böyük idisə, burada A-nın hər tərəfin 6-ya vursam, 6A nədən böyük olar? 2-dən. Deməli, onda B 6A plus 1 idisə və bu da nədən böyüdü? 2-dən. Onda 2-nin üstünə 1 gələndə nədən böyük olur? 3-dən. Deməli, B 3-dən böyük oldu. Məlimlər. 3-dən böyüdüsə 2, nədir elə? Ənkisi tam edədir. 4. Burada mən niyə bunu intervalına həll etmədim? Özünüzə sual verə bilərsiniz. Çünki A müsbətdir. Hər tərəfi A-ya bölə bilərəm. Sonra gəldik buna. Deməli, Y bərabərdir, onsuz da X-i sənə verib.
grafiği göstərir. Amma fikir verin, xətti tamamlamayıb, qırq-qırq götürür. Və bunun aşağısını götürür. Yəni, y-lər bundan, y bərabər x-dən təyin olunur, baxır. Bundan nədir? Aşağıdadır. Yəni, bu bərabərliyi yoxdur burada. Bu nədir? Kiçiliyi var. Kiçiliyi. Bax, bu buraları qara deyil. Bərabərliyi də yoxdur. Niyə müəllim bərabərliyi yoxdur? Onun nə mənada izah edersen, bunu tam qaralamayıb. Bu xətti tam qaralamayıb. Bunu da qaralamadığı yerləri götürür. Deməli, burada nə olur? Y, x-dən kiçikmiş. O da hansı variantda var? Atsam sola belədir. Bu yoxdur. Bu da bunu mənfi qursam, x çıx, y böyüdü, 0 var. Bir variant. Qəşəng sualdır bu da mənimlə. Davam edək. Deyir, bu nə vaxt ödənir? Fikir verin, moduldan birincidən, hər birindən x-dən y çıxın. Şagirdlər elə bilir ki, modul x-dən x çıxır, modul y-dən y çıxır, elə bu da belə qalır. Yox, müəllimlər. Burada nəyə diqqət etməliyik? Bəlkə modul x-dən mənfi x çıxmışdı, bəlkə modul y-dən mənfi y çıxmışdı. Onda axı, bu da elə modul x plus y-dən neyindir? Mənfi işarə olur axı. Yəni, x-in işarəsi nədirsə, y-dən də işarəsi olmalıdır. Ki, bu bərabərli ödənsin. Və yaxud da x mənfi də ola bilər. Sıfırda bərabər götürmək olardı. Onsuz. Bu da ola bilər. Çünki 0-0 onu ödəyir. Deməli, hər kəsə eyni işarəlidir. Belə ki, 0 halı nəzərə almasa. Onda onların hasılı nə olar? Müsbət olur. A variantı. Məlim, bu D variantı niyə deyil? Çünki, baxın, ola bilər deyilə bu x-dən özü çıxardı, y-dən də özü çıxardı. Müsbət. İkisini toplayanda niyə mənfini versin ki? Və yaxud da ola bilərdi, bu da belə, bu da belə olardı. Onda onu ödəyərdim. Amma yenə deyirəm, bu yuxardakı halda var. Devam edək. Gəldik bu suala. Bu sual çaşdırıcı sualdır, müəllimlər. Bu sualda diqqətli olmalısınız. Tələb etdiyi nədir? Deyir, 4-cü sinif şagirdi Yağmur əlindəki plastilin parçasını 2 hissəyə ayırır. Yəni, ilk dəfə bunu 2 yerə ayırır. 2 dənə plastilin parçası alınır. Birincidə biraz bunu balacalaşdırım, yerimiz olsun. Yəni, birincidə 2 yerə ayırır. Bir plastini 2 yerə ayırır. Sonra, ikincidə sonra alınan hər parçanı 4 hissə ayırır. Yəni, bu ikisi 4 yerə bölünür, hər biri. Hər biri 4 yerə bölünür. Yəni, mənim bunlar bu birinci hissə idisə, birinci addım. İkinci addımda görsün 8-dən alınır. Yəni, bu ikini vurub nəyə? 4-də. Yəni, 2 üstü 2-yə. 2 üstü 2-yə. Bu da nə qədər elədi? 2 üstü 3. Bu da ikinci addımdır. Bir de diqqətli olun. Yəni, bu həndəsi silsiləni xatırladır, amma diqqətli olun. Üçüncü də növbəti dəfə hər biri 8 yerə ayrılır. Yəni, bu da 8 yerə ayrılır, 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 hər biri. Bunda nə qədər olacaq? 8 dənə var idi. Yuxarıda 8 dənə var idi axı. Hər biri 8 yerə ayrılır. Yəni, 2-nin kubu vurulsun 2-nin kubu. Yəni, 2 üstü 6. Bu da 3-cü addımdır. Sonra müəllimlər. Sonra isə, baxın, nə demək istəyir? Bu 2-2 gedirdi. Yəni, 8 hissə ayırıbsa, sonra 16 hissə ayıracaq. Yəni, 16 hissə necə ayıracaq? Bu 8 dənə burada var. 8 dənə. Hər biri 16 hissə ayırılır. Burada. Bu qədər vardı. 64 dənə var. 64 dənə var. 64 dənə, 8, 8, 8, 8, burada da hər biri 8, 8, 8, 8. İndi bu 8, hər biri 8 dənə var burada. Yaxşı anlayın bunu. 6, 7, 8. Bunun da hər biri 8-dən sonra nə elməliydi? 16 yerə bölməliydi. 16-ya ayrılır. Bu 8 var. Yəni 64 dənə var. 64 dənəsi də 16 hissə ayrılacaq. Yəni, 4-cü də 64 dənə var. Hər biri də 16 hissə ayrılır. Yəni, 16-yədə nə ilə bunu vuracaq? Onda burada nə olacaq? 2 üstü 4 vur 2 üstü 6. Bu da eləyəcək 2 üstü 10. Belə. Onda məlumiyyət, 5-ci addımımız necə gedər? İndi fikirəşin. 5-ci addımımızda 2 üstü 4 vur 2 üstü 6. Yəni, 210 dənə yenə mənim nəyim var? Plastinim var, 210 dənə. Və yenə bunun hər biri 210 dənə. Hər biri bölünəcək 32 yerə. Çünki 16 yerə bölünüb, 32 yerə bölünməyə qaldı. Yəni, mən
Bu kadar. Yani bu aslında mini 24'tü da. Bunun her biri bölünür 30 çeyrek. Her biri. Ama bunu da neye vurmalıyım? 30 çeyrek. Yani 200 neye vurmalıyım? 5'e. Bu da 1215. Yine diyorum. Biraz şaşırtıcı meseledir. Çünkü ilk evvel adam elebilir ki bu hendelsizliğini iki katı, iki katı, iki katı artır. Ama fikir verin. Topluya öğreşen müəllimleri nəzərə alıram. Orada böyle bir sual vardı. Bakteriya meselesi vardı. Orada iki yere iki yere bölündü. Ama birinci dört yere bölündü. Birinci iki yere bölündü. Sonra dört yere. Sonra sekiz yere. Sonra 16 yere. Sonra 32 yere. Ola bilir altıncı adımı diye. 64 yere. Yedinci adımı diye. 128 yere. Bak bu tipte bir araştırmalısınız. Hesaplamaları da yine deyirəm. Fikir verin. Gelək bu suala. Bu sual aslında sadə bir sualdır. Ya burada bir sualımız kaldı. Yaxşı, bunu izah edeyim, ona qayıdaram. Deməli, bu sualda ne yada düşür? Mərkəz ilə toxunanı birləşdirəndə, toxunu yeri birləşdirəndə 90 derece anlıdır, perpendikular anlıdır. Yəni, bura radüsdür. Şöyle, bura 60 derece değil, ha? Çünkü mən şekilleri seçtim. Ola bilər, bu belə edər. Sonra, bak, burada radüsdür. Bura. Bunda buradan Pifagor teoremi yada düşür. Yani R'in kvadratı, 1 plus 8'in kvadratı beraberdir. R plus 4'ün kvadratı ya da şu. Buradan da tənliyə edirsiniz. R'in 6 olduğunu alarsınız. R oldu 6. İndi radius 6'dırsa, bura 6'da. Bizden tələb etdiyi nədir? Bizden tələb etdiyi qövsün uzunluğudur. Qövsün uzunluğu necə tapılırdı? Pi R bölünsün 180 dərəcə vururdu. Mərkəzi bucağı 120 dərəcə. İndi pini 3 verib, eri 6 tapdım. Bura 120, burada 180. Bundan bu gedir, burada nə qalır? 13. Devam edək. 36'ını da tez deyək. Deməli, bunun təyin obası, kökün altı nə olmalı idi müəllimlər? Sıfırdan böyle beraber. Bunu orta məxrəcə gətirin. Nə alınır ki burada? Fikir verin, x plus 1, çıx x. Burada da 1 qaldı. Bunu intervallar üsulu ilə həll edin. Bura mənfi 1'dir, bura da 0'dır. Baxın, burada müsbət olur, bura mənfi, bura müsbət olur. Yəni, mənfi sonsuzdan mənfi 1'ə birləşmə 0'dan sonsuza qədər olur. Amma bu cavab burada yoxdur. Bu cavab burada yoxdur. Bu nə deməkdir? A variantına xüsusi fikir verin. Deyir, bütün həqiqi oxdan R həqiqi oxdur. Xüsusən bu mənfi 1'dən 0 parçasını çıx. Yəni, bu ortalıqda olanı çıx, buranı çıx. Düz deyil de. Çünkü mənfi 1 ile 0 onsuz da burada yoxudur. Bunu ödəməyin. Dersinde ödəməyin. Ödəməyin neydi? Mənfi 1 0. Mənfi 1 0 parçasını al. Gəlir buna. Mənimlər, bu da biraz yorucu misaldır. Burada da dikkatli olmalısınız. Aslında saymaqla bitirmək biraz onun çətin məsələdir. Məsələni oxuyanlar için bir də təkrar oxumağı oxuyaq. Yazıb ki, çoxluğun bütün iki elementi alt çoxlar yazılır. Yadınıza salın, çoxluğun alt çoxluğlarının sayı 2 üstü NA idi. Xüsusən 2 elementli alt çoxluğu istəyirdisə, burada 7 dənə element var, 2 dənəsini seçirdik. Sanki 7 daşdan 2 daşı seçib, A, V və yaxud da ki A, S kimi ikili-ikili qruplar düzəldirdik. Deməli, əgər heç bir başqa şərt deməzsən, kombinasiyon 7-dən 2 bu sualın cavabıdır. Amma deyir, deyir ki, bu alt çoxluğun hər birinin elementlərini toplayaraq B çoxluğu yaradılır. Məsələn, deyir ki, tutaq ki, baxın, mənfi 3 ilə mənfi 2-ni seçdin, təzədən B çoxluğun elementinə bunu atacaq, toplayacaq, mənfi 5 olacaq. İndi müəllimlər, niyə burada qarışıq düşür? Çünki çoxluqda hər bir element bir dəfə iştirak edir. Yəni, baxın, mənfi 3 ilə 3-ü seçibsənsə, bunu toplayanda 0 eləyirdi, bunu atmışdınsa, mənfi 2 ilə 2-ni seçməyin mənasızdır. Niyə müəllim? Bu da 0 edir, orada vardır. Yəni bunu seçmək lazım deyil artıq. Onda nə edəcək? Eyni elementləri bir dəfə yazmaq şərtin. Yəni toplayanda eyni bir ədəd nə vaxt verir, onu bir dəfə götürəcəm. Yəqin ki, anladınız. Yəni, baxın, mənfi 2 ilə mənfi 2-ni götürmək bəsdir. Çünki o mənfi 5 edir, o mənfi 5 başqa yerdə yoxdur. O bizim problem yaratmış. Yəni cəmi mənfi 5 olması bir haldadır. Cəmi mənfi 4 olması da bir haldadır. Cəmi mənfi 3 olması da bir haldadır. Amma indi işlər qarışır. Cəmi mənfi 3 olsun. Nə vaxt olurdu? Mənfi 3-ünə ən azı 0-ı seçəndir. Hələ bir baxaq görə başqa yerdə olur mu? Bayraq. Mənfi 2-nə mənfi 1-i seçəndə daxı olunurdu. Bu da olunurdu. Başqa? Yenə mənfi 3 eləyə bilərmi? Yəni bu artıqdır. Bu bir dənə artıqdır. Mən üçün bir dənə seçim artıqdır.
Başka yine mənfi üç elmə halı ola bilərmi? Bir araşdırın. Yoxdur. Yoxdur. Əla. Sən mənfi üç araşdırdın. Sən mənfi iki eləsin. Məsələn, mənfi kimi nə vaxt eləyər? Məsələn, mənfi üçünün biri seçəndir. Bunu seçə bilərim. Bunu atarım B çoxluğu. Amma fikir verin, mənfi iki ilə sıfırı seçəndə də artıq o mənfi iki alınır, olmaz. Sonra mənfi bir ilə üçü seçəndə də yox, orada iki alınacaq, ona fikir verək. Mənfi iki ilə sıfır, əla. Mənfi iki ilə bir, olmaz. Mənfi iki ilə iki, onu atacaq onsuz. Burada da yenə görürsünüz, bir dənə olur. Çünki cəmi mənfi iki olan başqa var mı? Yoxdur. Başqa yoxdur. Sonra cəmi mənfi bir olana baxın. Yenə mən mənfi üçünə ikiyə götürürəm. Mənfi üçünə yenə başlayıram. Görə başqa ola bilərmi? Mənfi bir eləsin. Mənfi iki ilə bir. Mənfi bir eləyir. Sonra mənfi bir ilə sıfır. Mənfi 1 ilə 0. Yenə mənfi 1 eləyir. Deməli, bu 2 dənə də artıqdır. Burada da 2 dənə var. Başqa mənfi 1 verən yoxdur müəllimlər. Ola bilər, hansısa halı qaçırdaram, fikir verin. Sonra cəmi 0 olanı araşdıraq. Mənfi 3 ilə 3-ü götürməyin bəs edir. Amma, müəllimlər, fikir verin. Mənfi 2 ilə 2 də bax, burada var. Artıqdır. Sonra mənfi 1 ilə 1 də artıqdır. Deməli, burada da 2 dənə artıqdır. Sonra cəmi 1 olana baxaq. Cəmi bir olanı nə ilə seçərdim mən? Məsələn, mənfi üçünə də seçə bilmərəm. Mənfi iki ilə üçü seçəndə cəmi bir olar. Keçirəm mənfi ikiyə. Burada bir olurdu. Amma bir olma yenə var axı. Məsələn, mənfi bir ilə ikidə də axı bir var. Sonra mənfi bir ilə ikidə var. Başqa da yenə mənfi bir vardı. Sıfırdan bir də var. Sıfırdan biri də var. Biraz yorucu məsələdir. Burada da var. Başqa bir var mı? Gözümüzü araşdırsın. Yoxdur. Deməli, burada da 2 dənə hal artıqdır. Necə dənə hal artıq olur burada? 8-dən 2, 2, 2, 8. Cəmi 2 olmasına baxaq. Cəmi 2 olmasın nə vaxt ola bilər? Mənfi 2 ilə 3 də olmur. Mənfi 1 ilə 3-ü seçəndə cəmi olar. 2 olur. Amma 0-dan 2-də də o artıqdır. Baxın, 2 verin artıq. Yəni, burada da 2 var ücə. Bu 0-dan 2-ni seçməyim də mən üçün mənasızdır. Artıq seçmişəm. Mənfi 1-dən 3 seçmişəmsə, 0-dan 2-ni seçməyim artıqdır. Baxın, bunu da mən atmalıyam. Cəmi 3 olan 0-dan 3-dür, müəllimlər. Cəmi 3 olan 0-dan 3-dürsə, amma fikir verin, 1-dən 2-də orada var. O da artıq. Başqa yoxdur, cəmi 3 olan. Deməli, bunları sayıram, buradan 21-dən bunu çıxırım. 21-dən nə qədər çıxacaq? 2, 4, 10. Qalır 11. Ola bilər, nə isə qaçırtdıq, amma yenə də deyirəm, məsələnin mahiyyəti buydur. Çoxluqda element bir dəfə təşkil olsun. Məncə qaçırtmaq qədər çıxacaq. Davam edək. 5, 6, 7, 8, 9 rəqəmlərindən düzəldirən rəqəmlərin müxtəlif olan neçə ədəd 780-dan kiçikdir. Deməli, 780-dan kiçik mən 3 rəqəmli ədədləri saymaqdır. Məlimlər, bura 7-ni yazsam, yəni bir hal üçün, xüsusən 7-ni yazıram. Onda bura istədiyim 8 və 9-u yazsam, 8 və 9-u yazsam, ödəməz, çünki böyük olar. Deməli, mən bura 5-lə 6-ını yazmalıyam, yəni 2 halda yazmalıyam. Yəməli, ya 5-i yaz, ya 6-ını yaz, onsuz da bu 750 neçə məsələn, 780-dən kiçikdir. Deməli, bunun üçün də 2 halım var. Sonra, 2 dənə ədəd yazdım. Məsələn, 7-ni yazdım, 6-ını yazdım. Onda neçə halı qaldı? 3 halı qaldı. Bura sonuncu rəqəm yerə 3 halı qaldı. Onda vurma bir isminə görə burada 6-dan halı olur. Və yaxud, bu 7 yox, bura 7 yox. Məsələn, 5-dür, 6-dır. İkisidir. 5-dən 6-dır. Bunda da 500 neçə, 600 neçələr istənilən halı 780-dən kiçilir. Yəni, bu da 8-dən 9-u burada yazmaq olar. Yəni, bura 2 halı var. Onda məsələn 5-i yazdım. 4 dənə hal qaldı bura. Bura olacaq 4. Məsələn 8-i yazdım. 3 dənə hal qaldı. Burada olacaq 3. Onda bu vurma prinsipinə görə burada da 24 olacaq. Sonra 6 dənə burada ədəd vardı. 24 dənə də burada ədəd vardı. Ümumi toplayan neçə ədəd oldu? 30 ədəd oldu. Devam edək. Yenə gəldik bir sayma məsələsinə.
Yazı babası üç zaman tərəflər cəmdə 9 fərqli nöqtə qeyd olunub. Təpələri bu 9 nöqtədən 3-ü olmaqla neçə fərqli 3 bucaq çəkilə bilər? Deməli, müəllimlər, bax 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 3 bucağın ümumi ABC təpə nöqtələrini nəzərə alınır. Çünki o 9 nöqtəni istəyir. Onu istəsəydi, əlavə 12 nöqtə olaraq əmələ eləcəkdi. 3 bucaq qurmaq üçün də bizə nə lazımdır ki? 3 dənə nöqtə 3-ü bir düz xətt üzərində olmasın. Bu şərt. Yəni 3 dənə nöqtə seçməliyəm ilk dəfə. Deməli 9-dan 3-ü seçəcəm. Amma baxın, bu 4 dənəsi bir düz xətt üzərindədir. O 4 dənədən 3 dənə seçdiklərim mənasızdır. Onları artıq seçmişəm. Və ya onlar 3 bucaq əmələ gətirməz. Bu 3 dənədən də 3 dənə seçməyim artıqdır. O da 1 dənə eləyirdi. Bunu hesablayacağım. Bu da neçə eləyər ki, müəllimlər? 9, 8, 7 bölü 6. Çıxılsın bu 4 eləyir, bu da 1 eləyir. Bu nə qədər olur son nəticə? 10, 72, 6, 12, 7-yə vurdu 84, çıxılsın 5. Bu da eləyir 79. Müəllimlər, bir də deyirəm, bu təpələri nəzərə almadı. Bax, çünki ola bilər öyrəşibsiz, burada bütün sayırsız, üçlü illər seçirsiz. O hal deyil. Səbəb odur ki, təpə nöqtələri istəmirdi. O tərəflər üzərində olan nöqtələr istəyirdi və 3 bucaq seçmək üçün də bizə 3 nöqtə lazımdır. Amma şərt var ki, 3-ü bir düz xətt üzərində olmasın. Gəldi 39-a. Mən deyərdim, sadə məsələdir. Çox müəllim bunu rahat özü işləyər. Mən 90-lar 2 dənə görəndə həmişə məsələlərdə alfa beta deyirəm. Yəni, bura bir alfa deyirəm, bura bir beta deyirəm. Və alfa plus beta 90 dərəcə olduğundan, və C bucağı da 90 dərəcə olduğundan bura beta olur. Məsələn, burada hə, indi altına alfa deməyin. Çünki bu BDC düz bucaqlı bucaq deyil. Bu qalsın belə. İndi bunun sahəsini istəyir. İki tərəf var və bucaq var. Sağ düsturu yadıma düşürdü. Hansı düsturudur? İki tərəfin hasili, bunun onlar arasındakı bucağın sinusu bölünsün 2. Bu düstur yadıma düşürdü. İndi burada sinus beta lazımdır. Burada bu da düz bucaqlı bucaqdan var da. Yəni, burada var da fikir verin. Sinus necə tapılır? Qarşıdakı katetin nəyə nisbəti? Hipotenuza nisbəti. Deməli, buradan gətirin sinus betanın yerinə nə qoyun? 9 bölünsün 12 olur. Bu nəticəni də hesab edin. Bu yenə nə qədər eləyəcək? 72-nin 12 bölündə 6. Bu nə qədər eləyəcək? 3 üstü 9 bölündə 27 eləyəcək. Mənimlər, burada Pifagor ədədləri falan göz axtarmasın. Bu hipotenuzda 9, 12, 15 tutacağı deyil. Davam edək. Suallar biraz gördü bizi. Deməli, yenə bir parabola sualı. Parabolalara yaxşı fikir verin. Mənim kanalımda parabolaların izahları var, toplu və güvən üçün. Yəni, o parabolaya ilkin başlayan onları indidən öyrənə bilər. Onsuz da inşallah biz dərslərimizdə parabola dərsini yaxşıca keçəcəyik. Amma indidən öyrənmək istəyən kanaldan baxıb öyrənə bilər. Deməli, mən bir sözüm var parabolalarda. Deyirəm, əgər funksiya oyuq soxun kəsən nöqtələrlə verilibsə, onda funksiyanı siz ən sağda formada A vurulsun, X çıxılsın, X1, X çıxılsın, X2 şəklində axtarın. İndi baxın, A1-dir. Həla, A1-dir. X1-də 4-dür. Burada 4-də axır. Deməli, oldu X çıx 4 və X çıx digər kök. O yoxdur. Bəs başqa nə var? Baxın, bu nöqtə var. Bu nöqtə nə idi? Y-i kəsən nöqtə. Y-i kəsəndə, bura C idi, dəsindən. Yəni, X-i sıfırdan da C qalır axır. C-də mənfi 4-dürmüş. Sen necə tapırdın? X-ə 0 verirdin. Elə buradakı X üçün də nə olması lazımdır? Mənfi 1 olması lazımdır ki, buranda nə eləsin? Mənfi 4 eləsin. Bitti. Niyə müəllim? Baxın, A-nı istəyir və X-i istəyir. Apsi istəyir. Bu nöqtəni istəyir. Bunda nə tapı üçün mənfi 1? Belə müəllimlər, bugünkü sınav izahımız da bu qədər. İnşallah gələn dərslərdə görüşərik. Hər biriniz izahlardan yaxşı istifadə edin. Kanala abunə olun, paylaşın. Ola bilər hesablamalarda səhv eləyə bilərəm. Səbəb nədir? Çünki bizim abituriyent dərslərimiz də var. Bütün günü dərsdə oluruq, yorğun oluruq və arada vaxt tapırıq ki, çalışırıq ki, siz üçün də əlavə izahlı dərslər hazırlayaq. Hər birinizə uğurlar, gələn dərslərdə görüşərik.